İstanbul'da vətən müharibəsi dövründə ölkəmizə informasiya dəstəyi göstərən Türkiyə və Azərbaycanın media mənsublarının zəfər görüşü keçirilib. Görüşdə Azərbaycanın təkcə döyüş meydanında deyil, həm də erməni yalanlarına qarşı mediada mübarizə apardığı bildirilib. Vurğulanıb ki, Türkiyə dövləti və xalqı kimi mediası da 44 günü vətən müharibəsi və ondan sonraki dövr ərzində daim Azərbaycanın yanında olub. Görüş zamanı vətən müharibəsində Azərbaycanın haqlı mübarizəsini dünya ictimaiyyətinin diqqətinə obyektiv şəkildə çatdırdığı üçün bir qrup Türkiyə və Azərbaycanın media qrupları Qarabağ zəfəri milli mükafatı ilə təltif edilir. Mükafat alanlar arasında Azərbaycan televiziyasının Türkiyə bürosu da yer alıb.